قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين على نبينا محمد وعلى آله وعلى آله وصحبه أجمعين. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı Peygamberimiz sallallahu aleyhi ve sellem'in ehli beyti ashabına üzerine olsun. Uca Allah Teala bizleri yeniden ilim meclisinde topladığı için Rabbimize hem sanalar olsun. Hakikaten de ilim meclisi nimetdir, bereketdir. Uca Allah Teala bizleri müvaffaq eylesin. Çünkü ilim meclisi meleklerin meclisidir. Yer üzerinde yegane meclis ki ilim meclisinde kimler iştirak ederler? Melekler. Ve melekler ilim meclisini severler. Orada olanlar için Allah Teala'dan bağışlanma dileyerler. Hatta semanın 7. katına kadar onları öz kanadlarıyla çevreye alarlar. Ve orada olanlar için uca Allah Teala'dan bağışlanma dileyerler. Bu büyük bir şerefdir. Onun gibi ilim meclisin insan gerek kadrini bilsin. İlim meclisi zikir meclisidir. İlim meclisidir bu dünyada cennet bahçesidir. Düşünün. Allah Teala bizleri müvaffaq eylesin. Biz güzel bir mövzunun devam edeceği inşallah. Uca Allah'ın adları ve sifatları barisinde, en çok sifatları barisinde mühim kaydılara toxunmuşuz. Çünkü tevhidin en önemli kısımlarından birisi, üçüncü kısım Allah'ın adları ve sifatları tevhidi. Hansı ki bu tevhidde çoxları nedir? Yolunu azıblar, Allah'ın sifatlarını inkar ediblər ve bununla da tevhidleri naqis olub ve üstelik elbette ki büyük bir tehlikeyle karşılaşıblar. Allah korusun. Onu gör de tevhidin üç kısmını doğru bilmeyi büyük bir nimetdir. Tevhid-i rububiyyə, rubiyyə tevhidi, yani uca Allah Teala Rəbb sifəti, kainatı yaradan, idarə edən. El-uluhiyyə, uluhiyyə tevhidi, yani ibadet yalnız Allah'a edilməlidir. Allah'ın şəriki yoxdur. Ve bir de esma-i ve sifət, Allah'ın adları ve sifətleri ve biz bunu necə doğru başa düşməliyik ki, tevhidimiz kamil olsun. Biz əvvəlki mövzumuzda Allah'ın sifətlərindən bir çox məsələlərə toxunmuşduq. Bugünkü mövzumuz nədir? Həqiqətən də Əyyətü sifətül qadabi və səxati və kirahiyyə və buğd. Allah'ın qəzəb sifəti, düşünün. Allah Teala'nın qəzəb sifəti var mı? Var. Kimlərə qəzəblənir? Qəzəbə, qəzəbinə düşər edən əməlləri etdiyidə. Rəbbimizin sevgi sifəti var mı? Bəli, Allah qullarını sevir. Nə zaman? O zaman ki, o qulları Allah'ın sevgisinə layiq olan yaxşı əməlləri edirsə. Həmçinin Allah'ın əl-qadəb, qəzəb sifəti. Çünki bu sifəti biləndə mömin qorxmalıdır. Allah'ın sifətlərinin mənalarını insan dərk etmədən həm Allah'ı yaxşı tanımaz, həm ibadətdə imanı artmaz. Çünki Allah'ın sifətlərini bilən insan, bilən mömin əməllərində qorxacaq. Yaxşı əməl sahib olacaq, günahlardan çəkinəcək. Çünki bilir ki, Rəbbi onu görür, eşidir. Və bugünkü mövzumuz da ən önəmli mövzulardan birisidir. Və bunu düzgün anlamaq Allah'ın nemətidir. Allah'ın qəzəb sifəti. Vəl-kirahiyyə, yəni xoşlamadığı. Allah təala bəzi əməlləri xoşlamır, sevmir. Altı buyur Quran-ı Kerim'de bu məsələdə müəllif 5 dənə ayət gətirir. وَمَنْ يَقْتُلْ مُؤْمِنًا مُتَعَمِّدًا فَجَزَاؤُهُ جَهَنَّمُ خَالِدًا ف۪يهَا وَغَضِبَ اللّٰهُ عَلَيْهِ وَلَعَنَهُ. Kim bir mümini bilərəkdən öldürərsə, onun cəzası nədir? Cəhənnəmdə qalmaq, əbədi qalmaq. Amma əbədi qalmaqdan məqsəd nədir? Onu izah edəcək. وَغَدِبَ اللّٰهُ عَلَيْهِ. Allah ona qəzəblənib وَلَعَنَهُ. Allah onu lənətləyib. Subhanallah. Ona görə də nədir? Bu ayədə əlbəttə ki, müminən, mümini kim bilərəkdən öldürərsə. Amma bu demək deyil ki, insan istədiyi insanı öldürə bilər, hətta kafir olsa belə. Yox. O kəslər ki, müsəlmanların içərisində yaşayırlar, zimmilər, əhli kitab. Onların da qanı, müsəlmanların qanı qorunduğu kimi qorunur. Amma burada əsas 5 dənə gələn əzab, pis aqibət kimin üçündür? Bir kimsə bilə-bilə bir mömini qətl edərsə. Amma səhvən qətl etmək buna daxil deyil. Onun şəriətdə buyurulub, əvəzi nə ilə ödənməlidir. Söhbət gedir nədir? Mömini bilərəkdən öldürərsə. Bu ayədən nə çıxır deməli? Mömin,
Yəni Allah'a və Rəsuluna iman gətirən. Amma münafiq kafir bu ayədə istisnadır. Amma o demək deyil ki, onlar öldürülməlidir. Xeyr. Buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Mən qatələ zimmiyyən. Zimmi kimdir? Müslümanlar içərisində yaşayan əhli kitab. İstər Xristiyan olsun, istər Yahudi olsun. Ya müsəlmanlar içərisində yaşayır, doğuyub, böyülüb və yaxud da ki, müsəlmanları ölkəsinə işləmək üçün gəlib. Kim onu öldürərsə, onun deyib, burnuna cənnətin qoxusu toxunmaz, subhanallah. Amma burada əsas 5 dənə əzəmətli, şiddətli Allahın vədi kimlər üçündür? Kim bir mömini bilərəkdən qətl edərsə, mütəammidən, bilərəkdən. Yəni, bura çıxır, burdan çıxır kim? Həddi bulğa çatmayan və ya ağlı olmayan və ya dəli bir insan. Çünki onun qəsdi yoxdur. Dəli bir insan bilərəkdən öldürməz. Dəlidir, ağlı yoxdur. Həmçinin balacası, balaca. Və yaxud da ki, səhvən bir insanı öldürərsə, bu ayə daxil deyil. Burada kimdən söhbət gedir? Bilərəkdən. Ağlı yerində dəli deyil, uşaq deyil. Bir mömini qətl edərsə, onun yeri nədir? Cəhənnəmdir. Əbədi qalacaq, yəni uzun bir müddət qalacaq. Və qadiballahu aleyhi. Allah ona qəzəblənib. Əl-qadab, bax burada söhbət nədən gedir? Allaha layiq bir sifət. Biz Allahın sifətlərini bilirik, amma keyfiyyətini bilmirik. Allahın qəzəblənmə sifəti var? Bəli, var. Bu Allahın feyli sifətlərindən birisidir. Nə zaman Allah qəzəblənər? Qəzəbə düçar olunacaq əməlləri edərsə. Allah qorusun. Və lə'anəhu, həmçə Allah ona qəzəblənib, baxın, qəzəblənib və lənətləyib, nə demək lənətləyib, Allah rəhmətindən qovulub. Burada nədir? 4 dənə şiddətli təhdid. 5-ci nədir? Vəəddəllahu lə əzəbən azimə. Allah ona əzəmətli bir əzab hazırlayıb, subhanallah. Bu 5 dənə bir mömini qətlə yetirən üçün kifayətdir. 5 dənə Allah tərəfindən şiddətli qınanma və təhdid. Vəd, subhanallah. Burada nə məsələsində ixtilaf olur? Olub alim arasında. Burada deyir ki, xalidən fihə. Orada əbədi qalacaq. Əbədi qalmaqdan məqsəd daimi qalmaqdır, uzun müddətdir. Yoxsa, çünki doğru əqidəyə görə əbədi qalan kimdir cəhənnəmdə? Küfr əhli. Yəni, dindən çıxan. Onun xaricində böyük günahlara görə əbədi qalmayacaq. Ona görə bu ayənin izahında bir neçə fikirlər var. Oradan əlbəttə ki, ən doğru, səhih fikri qeyd edirəm. Digərlərini qeyd etmirəm, çünki o biraz ixtilaflı məsələlərdir. Birinci, deyib alimlər ki, bu kimə aiddir əbədi qalmaq? Əgər bir möminin qanını onu öldürməyi halal görərsə. İmam Əhməd Rahimullah buna çox gözəl rədi var. Deyir ki, hətta möminin öldürməyi halal görərsə, öldürməsə belə dindən çıxar insan. Bununla əlaqəsi yoxdur. Yəni, çünki Allahın haram buyurduğunu kim halal görərsə, dindən çıxar. Bir var haramı edir. Zina, içki, adam öldürməyi, haramı edir. Amma deyir, bu böyük günahdır. Halal görmür. Halal görərsə, etməsə belə dindən çıxar. Bir insan desə ki, misal üçün, zina halaldır. Zina etməsə belə dindən çıxar. Nəyə görə? Allahın haram buyurduğunu halallaşdırmaq insan dindən çıxardı. Etməsə belə. İmam Əhməd bana gözəl cavab verib. Allah ona razı olsun. Rəhimə Allah günahlarını bağışlasın. Rəhimə Allah. Deyir ki, keyfə hədə, izəstəhəllə, halal görsə, öldürməsə belə nədir? Cəhənnəm əbədi qalar insan. Bu ayə deməli onlar üçün deyil. Burada söhbət nədən gedir? Mütəammidən. Bilərəkdən öldürərsə, yəni bunun izahı nədir? Bu səbəb, bu etdiyi cinayət onun kafir olmasına səbəb ola bilər. Yəni bununla bəlkə dindən çıxa bilər. Allah ondan sonra elə bir qapılar açılar ki, dindən çıxar. Bu izahlardan birisi səbəb. Digər izah nədir? Əl-xulud, əbədi qalmaq, yəni uzun bir müddət qalmaqdır. Çünki ərəb dində xalid sözü, əbədi deməkdən məqsəd nədir? Uzun bir müddət qalmaq deməkdir. Çünki doğru əqidə də budur. Yəni bir insan böyük günah sahibi olarsa, əbədi qalmaz cəhənnəmdə. Əzabını görər, çıxar və ya şəfaətə nail olar. Əbədi qalmaq kimlər üçündür? Əlbəttə ki,
kafirler üçündür. Ve Şeyh Hüseymin de bunu izah edilir, deyir ki, yani buradan haliden fihe, ebedi kalmadan məqsəd nədir? Uzun bir müddət qalacaq. Nə qədərini qalacaq heç kimsə bilmir. Çünki o çirkin əməlin əvəzi nədir? Cəhənnəm əzabı. Amma əbədi qalmaq deyil. Uzun bir müddət qalmaqdır. Doğru əqidə də nədir? Budur. Və sonra idə təbəl qatil. Qatil tövbə etsə, tövbəsi qəbuldur mu? Bəli, tövbəsi qəbuldur. Ahirətdə əzaba düşər ola bilər. Hesabı var. Amma onun tövbəsi qəbuldur mu? Yəni, tövbə etdi insan. Allah bağışlayar mı? Bağışlayar. Çünki nə deyə aldı Quran-ı Kerimdə? وَالَّذِينَ لَا يَدْعُونَ مَا اللّٰهِ اِلَٰهًا اَخَرْ O kəslər ki, Allahla bərabər başqa birisindən yardım istəməzlər. Yəni, Allah şərik qoşmazlar. وَلَا يَخْتُلُونَ النَّفْسَ اللَّتِ حَرَّمَ اللّٰهِ اِلَّا بِالْحَقِّ Allahın haram buyurduğu nəfsi bilərəkdən öldürməzlər, cana qıymazlar. وَلَا يَزْنُونَ Zina etməzlər. وَمَنْ يَفْعَلْ ذَلِكَ Amma kim bunu edərsə, يَلْقَ أَثَامَ Büyük günaha düşer olmuştur. يُدَاعَفْ لَهُ الْعَذَابُ يَوْمَ الْقِيَامَةِ Kıyamet günü onun əzabı şiddetlidir. وَيُخْلَتْ ف۪يهِ مُهَانَ Alçaldılarak o cehennemde kalar uzun bir müddet. İlla men tâbe Ama kim tövbe ederse وَاَمَنَ İman ehli olarsa yani emellerini güzelleştirerse وَعَمِلَ عَمَلًا صَالِحًا Salih emeller ederse فَاُولَٰئِكَ يُبَدِّلُ اللّٰهِ سَيِّئَاتِهِمْ حَسَنَاتِ Allah Teala onların günahlarını savaba çevirə. Yəni, onlar Allah Teala niyə bağışlayar? Subhanallah. Baxın, bu barədə məşhur hədis birisi, Bəni İsraildən olmuş bir hadisə. Bir nəfər 99 nəfəri öldürür, qatil. Və sonra bir abiddən soruşur. Abid kimdir? İbadət edir, amma elmin gözəlliklərini bilmir. Abiddən soruşur ki, əgər mən tövbə etsəm, Allah məni bağışlayar mı? 99 dənə cinayətim var. Deyir ki, yox, bağışlamaz. Onu öldürür, yüz bitirir. Subhanallah. Yəni, abid neyin nədir? Cəhalətindən fətva verdi. Cəhalliyindən fətva vermək nədir? Olmaz. Və sonra başqa bir rahibin yanına gedir, alimin yanına gedir. Deyir ki, 100 nəfəri öldürmüşəm. Allah məni bağışlayar mı? Yəni, bu hədis demək deyil, gedir öldürür insanlar. Yox. Sadəcə insan böyük günah edərsə, bağışlanar, bağışlanar. Amma bu demək deyil ki, sən git böyük günah et. Birdən edərsən, Allah canını ondan alar. Tövbə etmədən alar. Subhanallah. Allah qorusun. Yani böyük günahına Allah dərgahına gedərsən. Zinadır, içkidir və s. Deyir ki, Allah mənim günahlarımı bağışlayar mı? Deyir ki, səninlə Allah arasında heç kimsə girə bilməz. Yəni Allah nədir? Bağışlayandır günahları. Amma deyir ki, sənin yaşadığın yer zülm çox yayılıb orada. Get başqa bir şəhərə, orada salih insanlar var. Yəni onların yanına get. Baxın, subhanallah. Yəni sən tövbə edirsən, amma yenə də o əmələ qayıda bilərsən. Nəyə görə? Yaşadığın yerdə zülüm çoxdur. Get filan yerə, orada salih insanlar yaşayır. Fəhəcərə min bələdihi ilə bələdil xeyr. Xeyr olan şəhərə köçür və yolda əsnə etdarı ölüm onu yaxalayır. Subhanallah. Və rəhmət mələkləri deyilir, əzab mələkləri deyilir. Fəxtəsəmə və rəhmət mələkləri ilə əzab mələkləri mübahisə edirlər. Deyirlər ki, bu 100 dənə ölüsü var. O bizlər deyir ki, yox, tövbə eləyib. Və Allah da onların arasında hakim olaraq başqa bir mələk göndərir. Deyir, ölçün, hansı yerə yaxındır? Yəni, hansı ki, canı orada alınıb. O, yol gedərkən, öz çıxdığı yerə yaxındır, zülüm, yoxsa gedəcəyi yerə daha yaxındır. Ölçürlər bir qarış gedəcəyi yerə, salihlər olan şəhərə yaxın idi. Allah'ta nə elədi? Deyir, onu rəhmət mələkləri götürdü, subhanallah. Hətta başqa bir rivayətə gəlir ki, onu külə ütələyir. Allahın rəhməti, Allah hər şeyə qadirdir. Yəni, sadiq qəlbindən tövbə edərsə insan, bağışlanmadığı günah yoxdur. Yetər ki, insan sil ürəyindən desin ki, Əstəğfirullah, Rəbbim məni bağışla. Hətta böyük şirki belə Allah bağışlayar. Onu ki, heç kimsə Allahın rəhmətindən ümid üzməli deyil, subhanallah. Baxın, deyir ki, Şeyx Hüseymin rahimehullah, Əvvəlki ümmətlərdən deyir, Bəni İsraildən olanın bir nəfərin Allah adına tövbəsini qəbul etdi. Hansı ki onlar deyir, çox şiddətli idi, israr idi günahlarda, yer üzərində fəsad törədirdilər. Allah da onlara şiddətli əzablar vermişdi. Bununla bərabər Allah da onu bağışlayıbsa, gördüyü bu ümməti Allah necə bağışlayar, subhanallah.
Yəni Muhammed ümmətinə görə Allah Teala qiyamət günü necə bağışlayacaq Subhanallah. Onun üçün insan sevməlidir ki, Allah həmd olsun ki mən Muhammed ümmətindənəm. Bu ümmətin şanı böyükdür Allah dərgahında Subhanallah. Sonra İbn Abbasdan belə bir rivayet var. Deyək ennel qatil leysə lehu tövbə. Buxarda gəlir. Qatilin də tövbəsi yoxdur. Yaxı bu rivayeti necə başa düşəyik? Bəzi insanlar bunu götürürlər, deyək ki, qatilin tövbəsi İbn Abbas deyib. İbn Abbasın bu sözünü düzgün başa düşmək lazımdır. Bax, onu da kim açıqlayır? Alimlər. İbn Abbas bunu nə üçün demişdi? Yəni, bilərəkdən insan öldürənin tövbəsi yoxdur. Yəni, Allah onu tövbəyə müvəffəq etməz. Çətin deyil insan tövbə etməsi. Buradan məqsəd odur, tövbə qəbuldur. Yəni, tövbəyə müvəffəq ola bilməz. Əgər tövbəyə müvəffəq olmayıbsa, o günahla bu dünyadan köçəcək. İbn Abbasın burada həmçin dediyi məqsəd nədir? Tövbəsi yoxdur. Yəni, onun boynunda haqq var. Kimin haqqı var? Öldürülənin. Buna görə qiyamət günü hesab verəcək. Birinci, Allahın haqqı. İkinci, haqqıl məqtul. Öldürülənin haqqı. Üçüncü, kimin haqqı var? Öldürülənin qohum əqrabanın haqqı var. Subhanallah. Yəni, orada məqsəd odur ki, yəni, qəbul etməkdə məqsəd odur. Üzərində haqqla nədir? Bu dünyadan keçəcək. Amma haqqullah Allahın haqqı. Əlbəttə ki, Allah öz haqqını tövbə ilə qaldırır. Qul ya ibadiyəlləzina əsrafu alə anfusihim. Ey mənim öz nəfsinə zülmədən qullarım. Lə təqnatu min rəhmətillah. Allahın rəhmətindən ümidinizi üzməyin. İnnallaha yaqfiru zunubə cəmiə. Allah təala bütün günahları bağışlayır. Bu tövbə edənlər üçün. Amma sonra qalır. Öldürülənin yaxınları onların haqqı. Əlbəttə ki, insan özünü deyir, şəriətdə belədir, onları təslim edərsə, onlar nə edirlər? Ya qisas deyirlər, ya da bağışlayırlar. Diyet ödəyirlər pul müqabilində. Ondan sonra nə qalır? Haqqıl məqtul. Öldürülənin haqqı. Onları bu dünyada xilas ola bilmir. Artıq bu dünyada yoxdur. Yəni, İbn Abbasın tövbəsi qəbul etmir dediyində məqsədə budur ki, yəni, o günahla o insan ölüb, ona halallıq ala bilmirsən, öldürdün onu. Artıq o bu dünyada yoxdur, onu yəni halallıq ala bilmirsən. Məqsəd budur İbn Abbasın dedi. Yəni artıq o nədir? Getdi Allah dərgahına, qiyamət günü buna görə hesab verəcəksən. Amma Şeyx Hüseyin dedik, əgər bir insan tövbə edərsə, tövbətən nasuhən, səmmi qəbdən tövbə, Allah Teala nədir? Onun günahlarını bağışlayar, subhanallah. Allah Teala rəhmandır, rəhimdir. Ona görə nədir? Vəl ixlasla səmmi qəbul edərsə vəllədina la yəduuna ma'allah ilahan axar. Allahdan başqa ibadət etməyənlər, yəni Allah şərik qoşmayanlar, qəbirdən, daşdan, ağacdan ya övlüyə, ya imam kömək istəməyənlər. Subhanallah. Baxın, birinci hər bir şeyin başına gəl təvhid. Əgər bir insan təvhid əhlidirsə, sevinsin. Hətta onun böyük günahları olsa belə Allah onu bağışlayar. Subhanallah. Bu deməkdir ki, günahları et. Yox, hesabı var, əzabı var. Və ya birbaşa şəfaətdən ayrıla bilərsən. Amma tohid əhli, əlbəttə ki, onlara şəfaiyyətə nail olmağa daha layiqdir. Necə ki, dedik Peyğəmbərimiz s.ə.v. bir gün Əbu Hüreyrəyə dedi ki, soruşu Əbu Hüreyrə, ey Allah Rəsulü, sənin şəfaiyyətinə ahirətdə nail olaraq xoşbəxt olanlar kimdir? Kimlərdir o şəxslər ki, xoşbəxtdir? Yəni, sənin şəfaiyyətinə nail olacaq. Nədir Peyğəmbərimiz şəfaiyyəti? Allaha dua etməsi ki, Allahın filan kəslərin günahını bağışlar. Peyğəmbərimiz onun sinəsinə vurur Əbu Hüreyrə deyir, bilirdim elə deyir, bunu səndən başqa heç kimsə soruşmayacaq. Elim olan hədisindən də olur. Əsədun nəs bi şəfaəti. O xoşbəxtlər kimlərdir şəfaət nail olanlar? Mən qalə lə iləhə illallah. Kim lə illallah kəlməsini sidq ürəklə deyərsə. Yəni, lə illallah kəlməsinə əməl edərsə. Allah şərik qoşmazsa. Qəbirdən, daşdan, ağacdan istəməzsə. Subhanallah. Baxın, təvhidin önəmi. Bu ayədə müəllif nə deyir? Əs-sifətul qadab. Allahın qəzəb sifəti. Subhanallah. Və lə'n. Həmçə Allah təala nə edir? Bəzi insanlar Allahın lənətinə düşər olar. Və ədədil əzəb. Ona şiddətli əzab hazırlayar. Ona görə bu sifəti bilən insan qorxmalıdır. Birdən bir əməl edər, Allahın qəzəbinə düşər olar. İnsan öldürər. Və ya başqa çirkin əməllərə də Allah qorusun. Allahın qəzəbinə düşər olar və tövbə etmədən bu dünyadan köçər. Ona görə mömin bir günah eləyəndə düşün ki, Allahın nədir? Qəzəb sifəti var. Allah bəzi əməllərə görə qəzəblənir quluna. O qəzəbə düşər olarsan, tövbə etmədən dünyadan köçərsən, o insanı vay halına ki,
Allah'ın qəzəbiylə, lənəti ilə bu dünyadan köçsün. Allah qorusun bizləri. Və sonra buyurur: "Zəlikə bi'annahum ittəbəu məs əsxatəllah və kərihu ridvana." O kəslər ki, Allahın qəzəbinə düşər olacaq əməlləri etdilər. "Və kərihu ridvana." Allahın razı qaldığı əməlləri bəyənmədilər. Altına inir bu ayədə. Baxın, deyir ki: "Fəkeyfə izə təvəffəthumul mələikə." Onların halı görün necə olacaq deyir. O kəslərin ki, canlarını mələklər alırlar. "Yadribuna vucuhahum və ədbarahum." Canlarını alarkən onların üzlərindən və arxalarından vura-vura, döyə-döyə canlarını alırlar. Allah qorusun, subhanallah. Bir var mələk müjdələsin ki, ey xoş nəf, çıx Allahın rəhmətinə. Bir də var ki, bəzi insanları üzlərindən, yanlarından vura-vura canını alsınlar. Subhanallah. Düşün, mələk vurması nə deməkdir? Zəlikə bi ənnəhum. Nəyə görə? İttəbəu mə əsxatəllah. Çünki onlar Allahın qəzəbinə düçar edəcək əməllərə yönəldilər. Və kərihu ridvanə. Allahın razı qalacaq əməlləri sevmədilər. Subhanallah. Yəni, o anda görəsən, onların halı nə olacaq deyir. Mələklər ölüm anında, can çəkişmə anında onların üzlərindən, yanlarından vura-vura o zalimların canını alırlar. Ən çox buna nail olan kimlər olacaq? Allah şərik qoşanlar, Allah qorusun. Sonra zülüm və böyük günahlar, Allahın lənətinə düşə edəcək əməllər. Subhanallah. Vəttəbəu mə əsxatəllah. Allahın qəzəbinə düşə olacaq əməllər etdilər. Subhanallah. Yəni, o əməl edilər ki, Allah onların neyini qəzəblənir. İstər söz olsun, istər feil olsun. Həmçinin nədən üz döndərdilər? Allahın razı qaldığı əməlləri sevmədilər. Subhanallah. Və onların da aqibəti nə oldu? Ölüm anında mələklər üzlərinə və yanlarına vura-vura onların canını alırlar. Həmçinin bu ayə nə var? İsbət, əs-saxat. Allahın qəzəblənmə sifəti və razı qalma sifəti. Ona görə də mömin bunu biləndən sonra hər zaman nə inəməlidir? Qorxmalıdır, subhanallah. Allahın qəzəbinə düşər olmaqdan. Allahın layiq bir sifətdir. Bəzi batil əhli Allahın sifətdən inkəndir ki, yox, Allahın qəzəblənməkdən məqsədi intiqamdır, əstəğfurullah. Nəyə görə? Bilsə ki, Allah qəzəblənir, Allah oxşadırıq məxluqatına, elə ondansa inkar eləyə, subhanallah. İntiqam başqa şeydir, qəzəb başqa şeydir. Allahın sifətləri var, özünə layiq. Sən nəyə görə bu şübhəyə düşürsən ki, mən Allaha aid olan sifətləri ispat etsəm, bənzətmiş olma quluna? Axı, Allah quluna bənzəməz. İnsan aciz sifətləri ilə kamil sifətə sahib ola bilər? Yox. Onu görə nədir qayda? Kamil sifət sahibi heç zaman aciz qulunun sifətini oxşamaz. Bu şübhədən kənar olmaq lazımdır. Xaliqlə məxluq yaradılan eyni ola bilər? Yox. Subhanallah. Bu nədir? Əlbəttə ki, batil əhlinin şübhəsi. Fələmmə əsəfunə intəqamnə minuhum. Buyur altı Quran-ı Kerimdə Zuxruf surəsində. O zaman ki, bizi qəzəbləndirdilər, intəqamnə minuhum. Onlardan eyni intiqamımızı aldıq. Bax, qəzəbləndirmə, subhanallah. O zaman ki, qəzəbləndirdilər. Həmçün bu ayə kimlərə rəddiyədir? Allahın sifətlərini inkar edənlərə. Baxın, altı ki, nə zaman ki qəzəbləndə intiqam aldın deyir. Deməli, qəzəb başqa şeydir, intiqam başqa şeydir. Bu ayə belə o bidət əhlinə, batil əhlinədir, rəddiyədir. İntiqam başqa şeydir, qəzəb başqa şeydir, subhanallah. Onu görə nədir? Güya bunlara ağlına uyğun gəlmir, Allahın sifətlərini inkar edir. Allahın qəzəb sifəti, həmçə razılıq sifəti olduğu kimi, qəzəb sifəti də nədir? Mövcuddur kimlərə qarşı? O çirkin əməlləri edənlərə qarşı, subhanallah. Bu müəllif bunu qeyd edir burada. Onu görə nədir? Fələmmə əsəfunə. Yəni, nə zaman ki Allah qəzəbləndirdilər, Allah deyə onlara nə elədi? İntiqam aldı. Ona görə sifətullah qadab. Allahın qəzəb sifəti, Allah qorusun, bir də intiqam. İntiqam alardı. Kimdən? Qullarından. Çünki onlar Allahın qəzəbinə lüçə olanda. Ona görə bu sifətləri bilə nə eləməlidir? Hər zaman Allahın qəzəbinə düçar edici əməllərdən qorxmalıdır. Hər zaman bir çirkin əməl etmək istəyəndə düşün ki, Allahın qəzəbi var, Allah qorusun. O qəzəbə düşər olarsan, məhv olarsan. Bəlkə də onunla sonra Allah qorusun, tövbə qapıları üzünə bağlanar. Nə qədər insanlar olub. Günahda davam, o zaman ki, Allahın qəzəbinə düşər olub, bir dəfəlik tövbə qapısı bağlanıb, elə də həlak olub gediblər. Yoxmu? Yox. Minlərlə. Allah qorusun. Və sonra nə deyir? Və ləkin
كَرِهَ اللّٰهُ اِنْبَعَاسَهُمْ فَثَبَّتَهُمْ Lakin Allah onların çıkmasını istemedi. فَثَبَّتَهُمْ Onlara mani oldu. Kimlerden? Münafıklardan söhbet edildi. كَرِهَ Ne demeydi? Hoşlamır. Bu da Allah'ın sıfatıdır subhanallah. كَرِهَ Sevir, razı kalır, gazablanır. Bir de var nedir? كَرِهَ Hoşlamır. Neyi hoşlamır? Pis emelleri hoşlamır. Subhanallah. Allah neleri hoşluyor? Yaxşı emelleri. Yani bu ayet kimler için inmişti? Münafıklar çünkü. Onlar elbette ki Allah'ın neyledi? Onların çıkmasını istemedi. Neye göre? Çünkü çıkanda dövüşe fitne fesat sağladılar müminler arasında. Ruh yükseliğini düşürmeye çalışırdılar. Fitne fesat sağladılar. Nece ki dövüşlerin birisinde münafıklar Peygamberimiz sallallahu aleyhi ve sellem kaydanda Ayşe anamıza iftira atmışlar. Zina iftirası. Allah'ta Nur suresini indirdi. Bunlar hamısı kimlerin idi? Münafıkların emeli. Çünkü onlar münafıklar emelleri Allah için etmirdi. Allah'a şerik koşurdular. Subhanallah. لَوْ خَرَجُوا ف۪يكُمْ مَا زَادَكُمْ اِلَّا خَبَالًا Eğer sizinle beraber çıksaydılar ancak fitne fesatları çok olardı. Subhanallah. Sizi uzaklaştırmaya çalışardılar. Ve sonra ne deyir? كَرِهَ اللّٰهُ Allah kerih. Yani beğenmedi, sevmedi. Neyi? Elbette ki fesadı, şirki. Subhanallah. Yani bu da nedir? Allah Teala'nın ispat edilen Kur'an-ı Kerim sıfatlarından birisi. Ennallah yekreh. Yani Allah Teala neyi? Sevmir, beğenmir. Neyi? Hoşa gelmeyen emelleri. Hoşa gelmeyen emelleri sevmez. Subhanallah. Bu da nedir? Kur'an-ı Kerim'de ve ayette sabit olan sıfat. Ve sonra buyurur. وَقَدَى رَبُّكَ أَلَّا تَعْبُدَ اِلَّا اِيَّا Rabbin emretti ki ancak ona ibadet edin. Sonra buyur. Kullu zâlike kâne seyyuhu inda rabbike mekruha. Çünkü bütün pis emeller Allah'ın hoşuna gelmedi. Kerihe. Yani Allah'ın neyini beğenmir, sevmir. Sıfatlarından birisi. Subhan. Buyurur ki Peygamberimiz sallallahu aleyhi ve sellem. İnna Allah kerihe lekum qîle ve kal. Allah'ta sizler için neyi beğenmir? Qîle ve kal. O dedi, bu dedi. Yok o dedi, bu dedi. Yani delil subut olmadan ancak ne danışmak? Söz taşımak. Falan kez böyle dedi, falan kez böyle demedi. Falan kez böyle dedi, falan kez böyle demedi. Allah'ın sevmediği sıfat, kerihe diye. Hoşlamaz, sevmez. Beğenmez neyi? Qile ve kal. Söz danışmağı yani. Falan kez böyle dedi. Delil subutun var mı? Yok. Falan yerde falan dedi. Delil subutun var mı? Yok. Subhanallah. Onu gördü. Velakin kerihe Allah inbisan. Bir tane de Allah Teala'nın beğenmeyen, mekruh sıfatı yani subhanallah. Onu göre ne deyir? اِنَّ اللّٰهَ تَعَالَ اِذَا اَبْغَدَ عَبْدًا Allah korusun. Yani bu ayetleri bilende insan Allah'ın gazabından korkmalıdır. Çünkü deyir ki hadiste, sahih hadiste Müslüm rivayet edir. Allah Teala bir kulunu sevende Cebrail'i çağırdı ki ben sevirem onu. Sen de onu sev. Cebrail de meleklere deyir. Sen onu sev. Ama اِنَّ اللّٰهَ اِذَا اَبْغَدَ عَبْدًا Allah korusun. Allah Teala bir kulunu gazablanende Cebrail'i çağırır. Diyor ki ben falan kuluma gazablanmışım. Sen de ona karşı gazablı ol. Ve Cebrail diyor ki bütün meleklere ki Allah falan kula karşı gazablidir. Siz de gazablı olun. Allah korusun. O zaman gönlelerden insan mehrum olur. Hayırdan, bereketten, meleklerin hayır duasından Allah korusun. Ve sonra buyurun Allah'ın bu sıfatları hakkında devam edin müellif. Kebura mehten indallahi en tekulu ma la tef'alun. Etmeyeceğiniz bir şey demek Allah katında nifrete, gazabe sebep oldu diye subhanallah. Mekt sıfatı Allah'ın. Mekt yani gazabe sıfatına yakındır. Allah'ın nifretine ne diye? Düşer olmak demeydi subhanallah. Kebura mekten. Yani büyük bir şeydi. Ya eyyühellezine amenu. Bu hangisi ayenin devamıdır? Ya eyyühellezine amenu. Lime tekulune me le tefe'lun. Ey iman getirenler. Neye göre? Lime tekulune me le tefe'lun. Etmediğiniz şeyler değilsiniz. Yani özün değilsin ama emel etmişsin. كَبُرَ مَخْتَنَ عِنْدَ اللّٰهِ اَنْ تَقُولُوا مَا لَا تَفْعَلُونَ Etmeyeceğiniz bir şey demek Allah dergahında gazebe, nifrete değil sebep oldu subhanallah. Yani اِذَا كُنْتَ تَقُولُ لِشَّيْ Bir şey değilsen insanlara ama özünü emel etmirsen. Bir hayır iş. Yani bu meselede insan iki seçim karşısındadır. Nedir birinci? اِمَّا كَذِبُمْ Ya sen yalancısan, insanlara değilsen bunu edin özünü etmirsen. Yalancısan. Veyahut da ki sebep, məqsədi nədir? İnsanları qorxuzmaq. Amma özün onu etmirsən. Çünki bilirsən ki dediğin şey yalandır. Veyahut da ki təkəbbürlüsən.
İnsanlar bir şeyi emrediyse ona özünü emretmesen subhanallah. Allah korusun. İnsanlara deyir təkəbbür olmaz, öz təkəbbürlüdür. İnsanlara deyir ki, öz insan öz nəfsini bəyənməz, amma öz nəfsini bəyənir. Və insanlara bir şey qadağan etsən ki, bunu etməyin, özün edirsən. Allah korusun. Subhanallah. Bu Allah dərgahı nədir? Böyük bir nədir? Nifrətə, qəzəbə səbəb olur. Əl-məqd sifəti Allah talan. Yəni qəzəb, nifrət. Onu görə nədir? İnsan bu sifəti biləndən sonra nədən qorxmalıdır? Yəni, etməyəcəyin bir şey demə. Subhanallah. Sonra gəlir müəllif. Yəni bu dediyimiz sifətlər nədir? Allahın qəzəb sifəti. Yəni insan bunu biləndən sonra qorxmalıdır hər zaman. Allah korusun ki qəzəbə düçar olmasın. Subhanallah. Yəni ona görə də Allahın sifətlərini bilmək çox mühümdür. Bir insan Allahın sifətlərini, əsma-i və sifəti bilmədən imanı artmaz. İmanı kamil olmaz. Bax nəyə görə peyğəmbərlər Allahı ən çox tanıyan, çünki Allahın ən gözəl sifətlərini anlayan, başa düşən onlar idi. Və sonra gəlir sifətül məci, Allahın gəlmə sifəti. Subhanallah, bu da çox əzəmətlidir. Axirət günə inanan insan əslində qəlbi titrəməlidir. La ilahe illallah. Bu Allaha layiq bir sifətdir. Sifətül məci, Allahın gəlmə sifəti. Neyinir batil əhli? Yox deyir, Allah desə ki, Allahın gəlmə sifəti var, oxşadarıq məxluqatına. Subhanallah. Axı, qayda var. Xaliqlə məxluq bir-birini oxşaya bilməz. Allahın sifətləri Allaha layiq bir sifətdir. Keyfiyyətini bilmirik sadəcə. Necə bu şübhə ilə? Siz Allahın sifətlərini inkar edirsiniz. Cəhalət. Axı qayda nədir? Allahda olan sifətlər kamildir, qulda naqisdir. Kamil, naqis eyni ola bilər? Yox. Həmçin bu gözəl bir qayda. İbn Teymiyyə gətirir. Əl-qavlu fi-zzət, əl-qavlu fi-sifət, kəl-qavlu fi-zzət. Allahın zatı var. Altıq Quran kəni buyurur. Allahın zatını inkar eləyə bilərsən, kimsizlik inkar dindən çıxar. Allah öz nəfsinə sizi inədir, qadağan edir. Allahın nəfs sifəti və zat sifəti, yəni varlığı. Yaxşı, deməli Allahın sifətləri, Allahın zatı, məxluqatın zatına oxşamırsa, elə sifətlər də oxşamırdı. Bax, bu qaydanın qabağında bidət əhli acizdir. Bu qaydanı yaxşı əzbərləyir. Heç kimsə buna cavab verə bilmirlər. Desə ki, Allahın zatı yoxdur, varlığı yoxdur. Zat sifəti. O zaman kafir olar. Allahın zatı var. İnsanın da zatı var. Allah insan oxşayır deyə oxşamır. Demək, zatında oxşamırsa, sifətlərində də oxşamır. Niyə görə sifətlərində şübhə ilə gətirirsiniz? Biz Allahın sifətlərini ispat etsək, qəbul etsək, məxluquna oxşadıq deyərək sifətlə inkar edirsiniz, amma zatda etmirsiniz. Allahın zatı, məxluqatın zatına oxşamadığı kimi sifətlər də oxşamır. Bu qaydaya heç bir bidət əhli cavab verə bilmir. Subhanallah. Bellərini qıran qayda. Allah təala sifətlərində məxluqatını oxşamadığı kimi zatında da oxşamır. Bəs tamam. Sifətlərdə Allahın zatında necədirsə qayda, sifətlərində də qayda eynidir. Subhanallah. Gözəl. Hal yanzuruna illa an yatiyahumullahu fi zulalin minal ghamami wal malaikatu wa qudiya al amr. Subhanallah. Baxın deyir ki, məğer onlar bu günü mü gözləyirlər? Allah bulud kölgəsində, yəni bulud kölgəsində içində deyil. Bəzən bunu bütün tərcüməçilər səhv tərcümə edirlər. Bulud kölgəsində, yəni kölgə ilə bərabər mənasındadır. Qiyamət günü gələcək, həmçinin mələklər gələcək və Allah təala indi hökm verəcək. Yəni siz deyib bunu mu gözləyirsiniz? Ey günahkarlar, subhanallah. Allahın gəlmə sifəti. Qiyamət günü gələcək, o Arasat meydanında insanlara haqq hesabı çəkməyə, subhanallah. Yanzuruna, yəni bu günü mü gözləyirsiniz? Yətihumullah fi zulalin. Yəni Allah təala bulud, yəni o gələndə Allah təala ayə izah edir. Allah buludun içində gəlməz. Allah təala heç bir şey əhatə edə bilməz. Bu ayənin məqsədi nədir? Buludla bərabər. Yəni təşaqqaqus səmâu bil ğamam. Göy buludla parçalanacağı gün, subhanallah, qiyamət günü göy parçalananda hər yerə bulud bürüyəcək. Yəni o bir nur saçacaq. O zaman Allah təala gələcək Arasat meydanında insanları nədir? Hesaba çəkməyə. Yəni məzulal hər yeri deyir ağ duman bürüyəcək. İşıq bürüyəcək, subhanallah. Daha qara bulud olmayacaq. Bu həmçinin nəyə dəlil olacaq?
Xəbərdar Allahın gəlmə sifəti subhanallah. Onda biləcək nədir? Allah Taala gəlir məhşər meydanına hesaba çəkməyə. Yəni nə zaman ki Allah Taala nədir? İndə nuzulihi, endiyi zaman qullar arasında hesab çəkəcəyi gün. Subhanallah. Yəni əzəmətli hər yeri kölgə bürüyəcək. Amma nə? Ağappaq bulud yəni subhanallah. Çünki Allah Taala nədir? O gün gələcək və insanlar hesaba çəkəcək. Subhanallah. Düşünün. Vəl-mələikə, həmçin mələklər gələcəyi gün. Yəni mələklər gələcəklər, səf-səf düzüləcəklər qiyamət günü. Onlar da enəcəklər. Subhanallah. Birinci səma mələkləri enəcək bir səf. Sonra ikinci səma mələkləri. Üçüncü səma, ta yedinci səmadan bütün mələklər enəcək, səf-səf düzüləcək. Allahın gəlməsi gözləyəcəklər. Nəyə görə? O gün insan heç bir yerə qaça bilməyəcək. Hər yer mələklə dolu. Hara qaça biləcəksiniz? Heç biri qaçmaq mümkün deyil. Subhanallah. Yəni bu ayəni bilən insan həqiqətən də qorxmalıdır. Ta 7-ci səmadan bütün mələklər enəcək, səf-səf düzüləcəklər. Subhanallah. O gün ki Allahın gəldiyi, gəlmə sifəti. Bunu batil əhlinə deyir, Allahın əmri gələcəkdir. Subhanallah. Allah da deyir ki, özüm gələcəm, bunlar deyir, məqsəd Allahın əmri gələcək. Yəni Allahın əmri insanla hesaba çəkəcək. Yoxsa Allah özü hesaba çəkəcək. Görün, batil əqidə olmaq nə qədər pis şeydir. Allahın sifətlərini güya desək ki, Allahın gəlmə sifəti var, insanı oxşadırıq şübhəsi ilə, gör, nə böyük təhlükələr düşürlər, inkar edir Allahın sifətlərini. Nə çirkin əqidədir bu. Subhanallah. Allah da buyurur, sifətin var, bu adı yoxdur. Lə ilahə illallah. Bir insana desən ki, sənin əlin var, amma əldən məqsəd əl deyil, gözün var, gözdən məqsəd göz deyil, deyəsən dəlisən, mənə elə vəsf eləmə. Özünə layiq olmayanı Allah üçün vəsf edir. Allahın əli yoxdur, gözü yoxdur, subhanallah. Gör nə qədər çirkin əqidədir bu. Həmçin bu ayəni möminin qəlbində bir qorxu yaradmalıdır ki, əzəmətli bir gün Allah Taala nə edir? Yalançıları xəbərdarlıq edir. O gün ki, deyir, Allah gələcək. Və mələklər nədir? Səf-səf düzləcəklər, subhanallah. Lə iləhə illallah. Həl yənzurunə İllə ən təətiyəhumul mələikə. Bax, başqa ayədə buyurur. Onlar məgər o günü mü gözləyirlər? Mələklərin gəldiyi zaman əv yətiyə rabbuk, Rəbbin gəldiyi zaman əv yətiyə bəudu əyəti rabbik və ya Rəbbinin bəzi ayətləri gəldiyi zaman, yəni qiyamətin əlamətləri gəldiyi zaman. Yəni, bunu mu gözləyirlər? O günahkarlar, yalancılar. Mələklərin gəldiyi zaman məqsəd nədir? Yəni, ölüm anında mələklər gəlib ruhları aldığı zaman. Subhanallah. وَلَوْ تَرَا اِذْ يَتَوَفَّ الَّذ۪ينَ كَفَرُوا Əgər görsəydin, deyir, küfr edənlərin halını وَالْمَلَائِكَ Mələklər onların, deyir, üzlərindən, yanlarından vura-vura canlanırlar və onlara nə deyirlər? وَذُوقُ عَذَابَ الْحَرِقِ Cəhənnəm əzabına dadın, deyir, subhanallah. Bunu mu gözləyir yalançılar, deyir? Həqiqətən dəhşət ayətlərdir. Mömin qorxmalıdır hər zaman. Subhanallah. Ölüm gələr, birdən gedər Allah dərgahına. Pis əməllərinə. Nə olacaq halı? Və ya ölüm anında mələklər vura-vura canını alanlardan olsa nə olar? Allah qorusun hamımızı. Əv yətiyə rabbuk və ya qiyamət günü Rəbbin gələcəyi gün. Yətü bəğdu əyəti rabbik. Və yaxud da ki, Rəbbinin bəzi ayətləri, yəni günəşin batdığı yerdən çıxacağı gün. Bunu mu gözləyirlərdi insanlar? Subhanallah. Baxın, Allah Taala Quran-ı Kərimdə 3 dənə halı buyurdu. Mələklərin enməsi, ruhu alması, subhanallah. Hansı ki, o an artıq tövbə qəbul deyil. Yəni, ruh boğaza çatdı, o anda tövbə qəbul deyil. وَلَيْسَدِ تَوْبَةُ لِلَّذ۪ينَ يَعْمَلُونَ السَّيِّئَاتِ Tövbə o kəslər üçün deyil ki, onlar günahlar edirlər, hətta اِذَا حَدَرَ اَحَدُهُمُ الْمَوْتِ Ölüm anı geldiği zaman deyir ki, mən indi tövbə etdim. Deyir, yox, artıq o tövbə kəslər üçün deyil. Bitti. Subhanallah. Nisa surəsi 18-ci ayə. Həmçinin günəş batdığı yerdən çıxanda artıq nədir? Tövbə qapısı bağlandı. O gün tövbələr qəbul edilməyəcək. İnsanlar biləcəklər təlaş içərisində. Subhanallah. Günəş batdığı yerdən çıxdısa nə qədər qaçacaqlar tövbəyə? Bitti. Hətta müsəlman belə tövbə edə bilməyəcək günahlarından. Bitti. Kafir belə tövbə. Çünki tövbə qapısı adı bağlandı. Ondan sonra qiyamətə çox az qalacaq. Subhanallah. O zaman nədir? Onları qəm küssə, kədər bürüyəcək. Subhanallah. Yəni, həmçinin bu ayədən
Allah da ne eləyir? Təhzir eləyir yalancıları. Və sonra buyurur: "Kəllə izə dukkətil ardu dəkkə dəkkə və cəə rabbukə vəl mələku saffə saffə." O gün ki yer titrəyəcəyi zaman, yəni dağılacağı zaman, parça parça olacağı zaman. "Və cəə rabbukə" Rəbbin gələcəyi gün, "vəl mələku saffə saffə" mələklərin deyir səf səf düzüləcəyi gün, subhanallah. Yəni qiyamət günü. Yəni bu dəkkə yəni yerin yırğalanacağı. Yəni hər şey yerlə bərabər düpbədüz olacağı zaman, subhanallah. Nə dağ qalacaq, nə dərə qalacaq. Düpbədüz. Fəyəzəruha qa'an safsafə lə tərafiyyə ivacan və lə əmtə. O gün deyir, nə bir dağ olacaq, nə dərə olacaq. Düpbədüz olacaq, subhanallah. Lə iləhə ilə. Ondan sonra nədir? Əlbəttə ki, Allah gələcək və mələklər deyir, səhv-səhv düzüləcəklər, subhanallah. Yəni, qiyamət günü. O gün insanlar bir meydanda yeni bir yer hesaba çəkiləcəklər. Heç bir şey, nə dərə var, düpbədüz. Sanki deyir, bir çöləyin içi kimi, ağ ağbaq. Elə bir yer ki, orada heç bir günah işlənilməyib. Yeni bir yer. Hani dağlar getdi, hamısı düpbədüz. Arzad meydan toplanıb və nəyi gözləyirlər? Subhanallah. Allah gəlir. Gəlmə sifəti. Mələklər səf-səf deyir, düzüləcəyi gün, subhanallah. Yəni, bütün mələklər yerə inəcəklər. Hətta səmada olan mələklər səf-səf. Yəni, bir-birinin arxasında düzüləcəklər. Necə başqa rivayətdə gəldiyi kimi, mələkət-i səmədün, dünya səmanısının mələkləri, baxın, ondan sonra ikinci səmanı mələkləri, üçüncü səma, ta yedinci səmaya qədər səf-səf düzüləcəklər, subhanallah. Bütün hamısı La ilahe illallah. Əzəmətli bir nədir? Mənzərə. Və gözünlə görəcək insanlar. Bugün deyəcək ki, nə olacaq mənə halı? Qaçış yeri yox. Məhşər meydanından qaçmaq yox. Səhv-səhv. Bütün mələklər inib. La ilahe illallah. Və uca Allah'tan gəlmə sifəti. O gün. La ilahe illallah. Və sonra buyurur. Və yəvmə təşəqəqü səmaü bil qaməmi. وَنُزِّلَ الْمَلَائِكَةُ تَنْزِيلًا O gün göy ağ bulutlara yarılacak. Parçalanır, tökülür, ağ ağ bulutlar. Ve melekler deste deste inecekler. Subhanallah. La ilahe illallah. Yani kıyamet günü. Sema parçalanacak, belki parçalanacak. Her yerde ağ ağ olacak. Bilgamem. Hemçinin yer üzerisi düpbedüz olacak. وَنُزِّلَ الْمَلَائِكَ تَنْزِيلًا Yəni, mələklər bölük bölük, dəstə-dəstə indiriləcəklər. Birinci səmanın mələkləri, ikinci səma, üçüncü səma, ta yedinci səmaya qədər. Və sonra Allahın nədir? Gəlmə sifəti hesaba çəkəcək. La ilahe illallah. Ona görə də doğru əqidə nədir? اَنَّ اللّٰهَ يَأْتِ بِنَفْسِهِ Allah gələcək, gəlmə sifəti. Allah layiq bir sifət. İnsanla Allahın sifəti bir-birinə bənzəməz. Çünki Allah da sifətləri barədə buyurub, amma keyfiyyəti nədir? Bizlərə buyurmuyub. Ən gözəl danışan kim? Allah. Ən gözəl doğru danışan kim? Allah. Subhanallah. Ona görə də biz sifətlərin keyfiyyətini bilirik? Xeyr, bilmirik. Çünki Allah da bizlərə buyurub gəlmə sifəti, amma necə gələcəyini bilmirik. Bir şeyin keyfiyyəti nə ilə məlum olur? Ya gözlə görməlisən, və yaxud da ki, onun keyfiyyəti haqqında kimsə sənə deməlidir. Düzdür ya yox. Və ya kimsə gördüyünü deməlidir. Bu üçü də bizə deyilməyib. Deməli, Allahın sifətləri var, amma keyfiyyətini bilmirik, subhanallah. Allahın zatı mı var? Əlbəttə, həqiqi zatı. Amma keyfiyyətini bilirik, bilmirik. Həmçin Allahın gəlmə sifəti var, bəli var, amma keyfiyyət necə bilmirik. Amma demək olmaz ki, Allahın gəlmə sifəti yoxdur, ondan məqsəd Allahın əmridir. Bu, Allahın sifəti inkar etməkdir. Bu, ucə batil əqidədir, subhanallah. Axalıqda deyir, özü gələcək. Demədi, əmri gələcək. Sən niyə görə Allahın sifətindən inkar etsən? Nədir? Naqis ağıl. Mən desən ki, Allahın gəlmə sifəti var, insan da gəlir, oxşadaram, Rəbbim elə yalnız inkar edir. Ay cahil. Ay naqis. Axı Allahda kamil sifətlər sahibidir. Kamil sifət sahibi naqis sifəti oxşamaz axı, qayda. Allahda da məxluqunu oxşamaz axı. Niyə inkar edirsiniz, subhanallah? Bu nə demək? Amma nədir? Allah əlbəttə ki, gələcək, gəlmə sifəti və biz buna nədir? Olduğu kimi nə edirik?
inanırıq, əlbəttə ki, subhanallah. Ona görə də bu yolda yolmazanlar kimi muaddil, Allahın sifətlərini inkar edənlər əlbəttə batil yoldadır. Deyirlər ki, Allahın əmri gələcək. Altı hesaba çəkən əmrini göndərir. Necə olur o? Axı başqa ayda deyil, Allahın əmri başqa şeydir. Allahın özünün gəlməsi nədir? Başqa şeydir, subhanallah. Həmçin bu sifətləri bilən insan sifətin məci. Onda bu məqamda dayanacaq gündən qorxmalıdır, subhanallah. Əzəbətli bir mənzərə hər kəs toplanacaq, Allah da hesaba çəkəcək və mələklər inəcəklər, önündə heç bir şey yox Allahdan başqa. Bütün məxlukat. Xeyir etmirsən, əvəzi xeyirdir. Şər etmirsən, əvəzi nədir? Əlbəttə ki, etdiyin əməlin müqabilidir, subhanallah. Ona görə deyir Peyğəmbərimiz s.ə.v. Ənnəl insənə yaxlu billəh. İnsan tək, Allah da onu tək hesaba çəkəcək. Heç kimsə onu görməyəcək hesaba çəkilməsini. Fəyandır əymənəmin sağına baxacaq, ancaq əməllərini görəcək, yaxşı əməlləri. Soluna baxacaq, pis əməllərini görəcək. Önünə baxacaq, ancaq etdiyi əməlləri. Subhanallah. Və yanfuru tilqa vəcihi. Yəni, sağ-su əməllər önünə baxanda deyil, ancaq nədir? Cəhənnəm əzabını görəcək. Görəsən, nə olacaq? Fəttəqun nə? Cəhənnəm əzabından qorxun, deyir. Vələv bişiq təmrətin. Bir yarım xurma sədəqə verməklə belə özünüzü əzabdan deyir, qoruyun, subhanallah. Ona görə insan qorxmalıdır ki, əzəmətli bir gün nədir? Gələcək, onsuz da hamımız bunu görəcək. Hamımız bu dünyada nədir? Köçəcək, subhanallah. Uca Allah'tan ona görə mömin hər zaman qorxmalıdır. İnsan yəni diqqətli olmalıdır, subhanallah. Əməllərini gözəlləşdirməlidir. Bu haqdır. Hamımız bir gün nədir? Buna nail olacaq. Və sonra buyurur, qısa olaraq, gələn dəfəyə qalsın. Çünki bu sifətlərə girəsi olsaq, bu Allahın əsmayı və sifət elədir ki, bunu az-az oxumalıyıq, amma başa düşə-düşə. Biraz çətin mövzudur, amma ki, həqiqətən də insan Rəbbini tanıyır, Rəbbini əzəmətini bilir, qəlbən dərk eləyir, qorxur. Subhanallah. Hansı ki, Allah da nə deyir? Hər şeyə qalır. Sonra gəl Allahın üz sifəti, Allahın İkəli sifəti, subhanallah. Allahın göz sifəti, hansı ki, bunlar hansı Quran-ı Kerimdə və Allah da nədir? Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hədis şəriflərdə buyurur, subhanallah. Onun ki, Allahın sifətlərini öyrənmək çox mühümdir və sonra əlbəttə ki, digər məsələlər gəlir, ahirət məsələləri. Allah da bizlər müvəffəq etsin ki, inşallah bunu bitirə bilək, bu mövzunu, bu əzəmətli bir kitabdır. Hələ kitabın demək olar ki, Allah həmd olsun başlanğıcında 180 səhifəyə gəlmişik. Görün, bu nə əzəmətli mövzulardır ki, ta Allah qismət eləsin ilin sonuna qədər qutara bilək inşallah. Həm dünya, həm axirəti, insanın axirət və dünyanı yəni, sevindirəcək bir əməl. İnsan öz nəfsini cilovluyur, qorxur, özünü düzəldir, subhanallah. Çünki bu hamısı haqdır. Allah da Quran-ı Kərimdə buyurur. Bir gün Allah dərgahına köçəcək. Hamımız olsun bir gün tez, bir gün keç köçəcək. Və indiyə qədər nə qədər yaxınlarımız oldu, dostlarımız oldu bu dünyadan köçdülər. Ona görə Allahın sifətlərini olduğu kimi düzgün öyrənmək böyük bir neymətdir. Həmçinin ən böyük neymətdir ki, batil əhlindən deyilik. Batil əhlinin yolunda deyilik, subhanallah. Görün, o Allahın sifətlərini bilə-bilə inkar edənləri ahirətdə nələr gözləyir. Öləndən sonra nələr gözləyir. O gün peşman olacaqlar ki, biz Allahın sifətlərini inkar etdik. Amma hamısı gəldi. Hamısı haqdır. O gün fayda verəcək? Yox, fayda verməyəcək. Əlbəttə, bilə-bilə inkar edən. Amma insan cahilsə Allah onun günahlarını bağışlasın. Amma bilə-bilə, Quran-ı Kerim bunlar sübut edir də, Allahın sifətlərini inkar edənlər görəsən ahirətdə, Allah qarşısında dayananda bütün bunların haqq olduğunu görəndə nə edəcək? Xəcalətdən, o batı yolda olduğundan nələr çəkəcək? Onun görə Allahın adları, sifətlərini doğru anlamaq Allahın ən böyük neymətidir. Bu neymət bizdə varsa, Rəbbimizə gəlir çoxlu şükür eləyək. Allah tərəf bizlər nədir? Haqq yolunu ayırmasın. Bu ən çox insanların azlığı nədir? Tovhidin üçüncü qismi. İnsanlar var ki, uluhiyyət tovhidin Allah'a şərik qoşmur, qəbirdən daşdan istəmir, amma üçüncü bu məsələdə görsən ki, batil yoldadır. Allahın sifətlərini inkar edir. Nə ilə? Naqis ağlı ilə. Batil əqidə sahibidir. Allahın sifətlərini inkar edir. Subhanallah. Altı buyurur ki, Adəmi iki əlimdən yaratdım. Deyir, əldən məqsəd neymətdir, qüdrətdir, subhanallah. Deyir, desəm ki, Allahın əli var, Allah oxşadaram məxluqatına. Ay, cahil.
Allah Teala deyir, əlim var. Amma keyfiyyətini demir, axı, niyə oxşadırsan sən? Sən o zaman oxşalarsan ki, keyfiyyətini bilsən. Axı, sən Allahın sifətlərinin keyfiyyətini bilmirsən. Keyfiyyətini bilmədiyi şeyi necə oxşadırsan? Demək, Allahın sifətləri var, Allaha layiq. Allah Teala sifətləri barədə bildirib, amma keyfiyyətini bildirməyib. Sən keyfiyyətini bilmədiyi şeyi niyə oxşamaq şübhəsi ilə Allahın sifətlərini inkar edirsən? O zaman sən ibadət etdiyin Allah kimdir? Heç bir sifəti yoxdur. Subhanallah. İnsana desən ki, səndə ki, bu sifətlərin məqsədi budur, deyək, mən koran bəyəm, mən cahiləm bəyəm. Özünə qəbul etmədiyini əzəmətli ucu Allah sən necə qəbul edirsən? Nədir batil əqidə ilə? Subhanallah. Gör nə qədər? Elə bilirsiniz ki, əsmayı və sifətdə səhv edənlər böyük təhlükədə deyil? Xeyr. Elə bilir bəziləri ki, əsas tovhid rubiyyə, uluhiyyə tovhidir. Xeyr. İnsanlar var ki, bu tovhiddə belə Allah şərik qoşurlar. Şərik qoşanlar elə demirəm. Əsmayı və sifətdə şərik qoşanlar var. Allah aid olan sifətləri kimlər nisbət edir? Salih qullara. Subhanallah. Deyir ki, ahirət dünyasından bizə eşidir. Subhanallah. Ahirət dünyasından necə eşidə bilər o? Allahdır bəyə. Allah da bizi eşidən. Və yaxud da ki, bəzi o sapıq təriqətlər övləyə öləndən sonra deyir, o dünyadan bu dünyanı idarə edir. Vay, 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 maşallah. Necə idarə edir o dünyadan bu dünyanı? Öz ölüb gedib, axı. Ölüb gedən insan necə idarə edir bu dünyanı? Öləndən sonra Allah ona ilahi güc verir. Deyir ki, sən mən kömək istəsəm dünyanı idarə elə. Estağfurullah. Hətta elələri var ki, əsmai və sifətdə belə Allaha şərik qoşurlar. Subhanallah. Hətta şərik qoşmayan belə deyil, Allahın sifətlərini inkar edirlər. Mənasını dəyişdirməklə toxunmuşdur. Və ya mənanı birbaşa inkar etməklə və ya mənanı dəyişdirməklə. Mənanı dəyişdirmək deyə inkarın bir növüdür, Allah qorusun. Uca Allah sonumuzu gözəl eləsin. Uca Allah tərəf bizləri haqq yoluna ayırmasın. Uca Allah tərəf bizləri doğru tohid üzərinə bu dünyadan köçməyi nəsib eləsin. Uca Allah tərəf dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eləsin. Uca Allah Teala vətənimizi qorusun məkir düşmə hilələrindən, fitnələrindən, fəsadlarından. Uca Allah Teala əsgərlərimizi qorusun. Uca Allah Teala düşmənlərimizi məhv eləsin. Kim ölkəmizə qarşı fitnə, fəsad törədirsə, Allah Teala onları öz fitnələrində, fəsadlarında həlak eləsin. Allah Teala ölkə başçımızı qorusun, müvəffəq eləsin işlərində. Uca Allah Teala vətən müharibəsində şəhid olanların şəhadətini qəbul eləsin. Dərgahında uca məqama yetişdirsin, günahlarını bağışlasın. Uca Allah Teala evladlarımızı salih qullarından eləsin. Evladı olmayanlara salih evladlar bəxş eləsin. Uca Allah Teala ruzumuzu bol bərəkətli eləsin. Hər zaman elm məclisinin sonunda Allah Teala bizləri bağışladığı qullarından eləsin. O kəslər elm məclisində iştirak edirlər. Elm məclisinin sonunda böyük bir mükafat gəlir. O nədir mükafat? Artıq da günahlarınız bağışlanaraq qalxın. Subhanallah. Çünki elm məclisi mələklərin sevdiyi məclisdir. Az da olsa bir iştirak elə. Yer üzərində ən çox mələklərin sevdiyi məclisdir. Hətta deyir, onlar nəyini yerlər? Bir yerdə ki, Allah zikr edilir. Nə deməkdir zikr edilir? Yəni, Allahın kəlamı qeyd olunur, Peyğəmbərimizin sözləri qeyd olunur. Mələklər nəyini yerlər? Yer üzərində səyahətçi mələklər vardır. Elm məclisini görən kimi digər mələklər çağırarlar. Gəlin, ehtiyacınız buradadır. Və Allah Teala bildiyi halda soruşar onlardan. Qulların nə istəyirlər? Subhanallah. Lə iləhə illallah. Allah Teala daha gözəl bilir. Amma baxın, Allah Teala'nın mələkləri ilə bizlər üçün dua, yəni dialoqu. Neyin illər onlar? Onlar da sənə həmd edirlər, şükr edirlər. Onlar məni görürmü? Deyir, yox, görməyiblər. Görsələr, daha çox şükr edərdilər. Daha çox həmd edərdilər. Onlar nə istəyirlərdi? Cənnəti istəyirlər. Deyir, ey mələklərim, cənnəti görüblər, deyir, görməyiblər. Görsələr neyin yerlər? Daha çox çalışardılar, subhanallah. Onlar da başqa neyin edirlər? Deyir, cəhənnəmdən sığınırdılar. Cəhənnəm görüblər, deyir, görməyiblər. Görsələr neyin edirlər? Daha çox cəhənnəmdən sığınardılar, subhanallah. Və altı nə deyir sonda? Şahid olun ki, mən onları bağışladım, subhanallah. Yəni, istədiklərini verdim cənnəti və sığındıqları cəhənnəmdən qorudum. Bax, elm məclisi mükafatı budur. Cənnəti qazanma, cəhənnəmdən xilas olma. Lə iləh iləllah. Hətta deyir ki, rivayətə gəlir ki, ey Rəbbim, orada bir nəfər var idi, elm məclisinə gəlməmişdi. Filan kəs axtarmaq üçün gəlmişdi. Deyir, onu da bağışladım. Çünki onlar elə bir gözəl qövmdü ki, onlarla oturan da yaxşı insandır. Subhanallah. Lə iləh iləllah. Yəni, yol keçirdi, deyirsə, kimisi axtarır. Gəlib elm məclisində tapmaq.
onu da bağışladım deyir. Çünki elə bir qövmdü ki, lə yaşqa cəlisə. Cəlisə, yəni onlarla oturan deyil, bədbəx olmazdır, subhanallah. Yəni salihlərlə dostluq eləməyin faydası. Allahım sən bizim günahlarımızı bağışla, elm məclisinin sonunda elm məclisindən bağışlanaraq məclisdən qalxan qollarından elə. Amin.